Hər vaxtınız xeyir, Real Televiziyasının canlı yayımını izləyirsiniz. Hazırda biz bir saylı şəhər klinik xəstəxanasındayıq və nəzərinizə çatdıraq ki, təbibin tabeliyində olan və Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən burada utilizasiya həyata keçirilir. Bu utilizasiya nə deməkdir, nədən ibarətdir? Bilirsiniz ki, koronavirusla əlaqəli olaraq xəstəxanalarda tibbi ləvazimatlardan istifadə olunur. Müxtəlif aksesuarlar, eynəklər və geyimlər. Təbii ki, bu geyimlərin də tullanan zaman onlar elə-belə necə gəldi tullanmalı deyil. Çünki koronavirus çox təhlükəli infeksiya olduğu üçün orada istifadə olunan bu ləvazimatlar da xüsusi qaydalarla utilizasiya olunmalıdır. Məhz bunu nəzərə alaraq hazırda utilizasiya üçün bu ləvazimatlar göndəriləcək xüsusi ekologiya və təbii sərvətlər nazirliyinin nəzdində olan təhlükəli tullantılar poligonuna və daha ətraflı məlumatı bizə hazırda İlqar Hüseynov verəcək Kommunal Xidmətlər Müəssisəsinin direktoru. Xoş gördük İlqar müəllim. Proses haqqında daha ətraflı məlumat verməyinizi istəyərdim. Bildiyimiz kimi biz hal-hazırda Bakı şəhərinin nəzdində bir sayılı tibbi müəssisəsində tibbi tullantıların utilizasiyası ilə bağlı tədbirlər görürük. Deyə bilərəm ki, karantin şəraitdə koronavirus xəstələrinə və karantində olan xəstələrə xidmət göstərən tibbi müəssisəsinin həkim və tibbi personalının xüsusi geyim formalarının və avadanlıqlarının utilizasiyası mühüm əhəmiyyət kəsb edir. Bu məqsədlə də ölkə başçısının mənzil kommunal təsərrüfat departamentinin kommunal xidmətlərinin maddi bazasının yaxşılaşdırılması məqsədilə ayrılmış vəsait hesabına Almaniyadan xüsusi təyinatlı avtotransport nəqliyyat vasitələri alınmışdır ki, hazırda gördüyümüz qeyd edilir. Bəli, hal-hazırda gördüyümüz bu texnikalardan alınmışdır ki, bunlardan da artıq 3 ədədi Bakı şəhərində tibbi məsələlərdə tibbi tullantıların utilizasiyasına cəlb olunmuşdur. Tərəfimizdən də hal-hazırda tibbi tullantıların daşınması həyata keçirilir və biz tibbi tullantını Ekoloji və Təbii Sərvətlər Nazirliyi nəzdində olan Abşeron rayonu Püşkür qəsəbəsində təhlükəli tullantılar poligonuna təhvil veririk ki, orada da müəyyən olmuş operator tərəfindən həmin tibbi tullantıların utilizasiyası baş tutur. Utilizasiya zamanı... Çox üzr istəyirəm. Təbii ki, indi izləyicilər arasında da tullantıların yandırılan zaman hansı prosesə, hansı qaydada rəayət olunduğunu maraqlananlar var. Bu barədə istəyərdik bir qısa məlumat verəm. Təbii ki, biz ora təhvil verdiyiniz üzrə orada müəyyən olmuş operator tərəfindən dünya standartlarına cavab verən sobalar vasitəsilə, xüsusi avadanlıq vasitəsilə utilizasiya olunur, yandırılır. Yandırılan zaman havaya çıxan tüstü xüsusi filtrlərdən keçdiyi üçün əhaliyə də, insanlara da heç bir ziyanı yoxdur. Ancaq yandırıldıqdan sonra yanmış tibbi tullantıların külü xüsusi qablarda qablaşdırılaraq təhlükəli tullantılar poligonunda basdırılır. Çox təşəkkür edirik sizə, uğurlar arzulayırıq və artıq proses həyata keçirilməyə başlanıb və qeyd edək ki, hazırda fonda gördüyünüz bu xüsusi nəqliyyat vasitələri Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən ayrılıb və onu da qeyd edək ki, Almaniyadan gətirilmiş bu nəqliyyat vasitəsinin içərisi paslanmayan növdəndir və xüsusi olaraq koronavirus xəstələri ilə təmasda olan tibb işçilərin, tibbi personalın istifadə etdiyi aksesuarları, geyimlərin utilizasiyası üçün ayrılıb və nəqliyyat vasitəsinin daha 3 ədəd də ölkəmizə gətirilir. Və hazırda proses artıq başlamaq üzrədir. Gördüyünüz kimi 2 əməkdaş xüsusi dezinfeksiya edici alətlərlə dayanıb ki, burada da maksimum qaydalara rəayət olunsun və koronavirus infeksiyasının təhlükəsinin qarşısının alınması məqsədilə istifadə olunan bu aksesuarlar tullanılması zamanı da hər hansısa bir təhlükə yaranmasın. Sən oradan çıx da.